Videomuza keçməmişdən əvvəl kanalımıza abunə olun və videonu like edin və aşağıda şərh bölməsində öz fikirlərinizi bildirin. Xalq artisti Nasibəri Dostəliyeva bir neçə gün əvvəl dünyasını dəyişən oğlu Əli ilə bağlı paylaşım edib. Biqaz xəbər verir ki, müğənni övladının görüntülərini yayımlayaraq bunları yazıb. Məkanın cənnət olsun, Əli balam. Nə qədər yansam da bir təsəllim var. Şəhid analarından artıq deyiləm. Övlad itirən valideynlər, Allah bizə səbir versin. Bu ağır günümdə yanımda olan, məni axtaran dostlarım, əzizlərim, Allah hər birinizdən razı olsun. Qeyd edək ki, Əli 41 yaşında infarktdan dünyasını dəyişib. Nasibəri Dostəliyevanın Əkbər adlı daha bir oğlu var. Sizdən əməyin qarşılığı olaraq videomuzu bəyənməyi, videonu paylaşmağı, kanala abunə olmağınızı xahiş edirik. Bu cür videolar davamlı olaraq kanalda yer alacaq. Siz də bizim kanala abunə olaraq bu cür videolardan faydalanabilirsiniz. Bizi izlediğiniz için minnettarım.